Hakimiyyət göstərmək istəyir ki, kimin nə deməsindən asılı olmayaraq istənilən şəxsi, istənilən an götürüb doma qoya bilərəm. Biz səbəblər axtarırıq, nəyə görə Qubad bəyi həbs etsinlər, barəsində bu qədər absurd olan ittiham irəli sürsünlər və hətta bəzən insan belə bir nəticəyə gəlir ki, hakimiyyət orqanları qəsdən, düşünülmüş şəkildə belə bir absurd ittihamlar irəli sürürlər ki, cəmiyyətin gözünü qorxutsunlar. Hakimiyyət göstərmək istəyir ki, istənilən adamı istənilən vaxt həbs edə bilərək. Bu sözləri Kanal 13-ün efirində çıxışı zaman hüquqşünas namizəd Səfərov söyləyib. Düşünürük ki, Qubad bəyi bu qədər gülünc bir ittihamla niyə həbs etsinlər? Əsaslı bir ittiham tapa bilmədikləri üçün ağıllarına nə gəldi o iddianı da irəli sürürlər. Bir hüquqşünas kimi mən bu ittihamı qətiyyən qəbul etmirəm deyə o əlavə edib. Qubad bəy öz həm partiya üzvlərindən görüşmək, təşkilat məsələləri həll etmək üçün cəsarətlə, heç nədən çəkinmədən Azərbaycana gəldi. Yəqin belə düşündü ki, kimin nə ixtiyarı var ki, onu öz doğma ölkəsində həbs edilsin, ona qarşı belə qondarma ittihamlar irəli sürsün. Və mən bu sualınıza iki cümlə ilə də belə yekun vururam ki, hakimiyyət göstərmək istəyir ki, kimin nə deməsindən asılı olmayaraq istənilən şəxsi, istənilən an götürüb doma qoya bilərəm. Biz səbəblər axtarırıq, nəyə görə Qubad bəyi həbs etsinlər, barəsində bu qədər absurd olan ittiham irəli sürsünlər və hətta bəzən insan belə bir nəticəyə gəlir ki, hakimiyyət orqanları qəsdən, düşünülmüş şəkildə belə bir absurd ittihamlar irəli sürürlər ki, cəmiyyətin gözünü qorxutsunlar ki, siz elə düşünməyin ki, tərtəmiz gəzməklə, heç bir o maliyyə oyunlarında iştirak etmədən, bax, bəy bilirsiniz də, Azərbaycanda uzun müddət işləmir, Azərbaycan hakimiyyətindən, Azərbaycan dövlətindən əmək haqqı almır. Haradan bilirsiniz, oxuduğu mühazirələrdən, universitetlərin professorudur, bir çox universitetlərin, oradan gələn əmək haqqı ilə ailəsini dolandırır, yaşayır. Yəni buna hər hansı bir maliyyə pozuntuları ilə əlaqədar ittiham vermək olduqca çətindir. Bunu hakimiyyət də başa düşür. Ona görə də artıq ağla batan başqa bir ittiham düşünmürlər, ağıllarına nə gəldi, onu da verirlər, irəli sürürlər. Buna görə də mən deyirəm ki, bir hüquqşünas kimi verilən ittihamı qətiyyən mən qəbul etmirəm. Bilirəm ki, bu ittiham uydurmadır. İndi detalları barəsində biz danışsaq, çoxlu vaxt aparar. Çünki Qubad bəyin həbsindən sonra bir neçə variant ortaya atılmışdı. Versiya ortaya atılmışdı. Onlardan hətta biri də petoslarla münasibətə görə onun həbs olunduğu deyilirdi. Son məqamda isə bu güya saxta valyuta buraxmağa. Kim Qubad bəy getdi saxta valyuta dollar buraxdı.